Selam aleyküm əziz və dəyərli izləyicilərimiz. Bugünkü brendimiz məşhur əjdaha bir brenddir. Christian Dior brendidir. Christian Dior'dan nələrimiz var? Birincisi Dior Home Sport. Əsl bu havaların sərin ətirlərindən biridir. Sonra gəlir Christian Dior Forever and Ever. Sərin qadın ətirlərindən biridir. Sonra Christian Dior J'adore Enjoy. Bu da çox mükəmməl ətirlərdən biridir. Christian Dior'un J'adore'u. J'adore'un özü. Köhnə klassik ətirlərdən biridir. Christian Dior Addict. Bizdə olan Addict 2-dir. Addict 1 yoxdur, o da gələcək inşallah. Addict 2 çox superdir. Christian Dior Jasmine Desanges. Christian Dior'lar çoxdur. Onlar biraz video uzun olacaq. Sonra əsl bu havaların ətri. Christian Dior Colonia. Bildiyiniz koloniyanın qoxusu. Christian Dior Grand Ball. Bu şirin xanım ətirlərindən biridir. Christian Dior Gris Montaigne. Həqiqətən çox həm sitrusdur, həm də ağac tərkiblidir, qarışıq bir şeydir. Christian Dior daha doğrusu Miss Dior Blooming Bouquet. Miss Dior Blooming Bouquet. Bunu da sərin sitrus ətir sevənlər işlədə bilər. Sonra Christian Dior Hypnotic Poison Gold. Ucuz və keyfiyyətli qadın ətri. Oo, ən əsası Christian Dior Savaş. Savage, belə deyim. Bizdə savaş deyirlər buna. Bunu daha tərifləməyə ehtiyac yoxdur. Bunu hamı bilir. Bunun savaş eliksiri isə bu mənimdir. Mənim ürəyim. Təsəvvür edin ki, bunu o qədər ətir vurmuşuq üstümüzə. Axşam evə gedəndə bunu niyə gəldi? Sonra klassik. O hamının deyirək xiyariyə verir. Amma çox əjdaha biriydi. Həqiqətən özüm işlədirəm bundan. Christian Dior Fahrenheit. Sonra bir dənə də təzə qaldı. O bundan da hal-hazırda işlədirəm. Christian Dior Home Intense. Bu eliksir dedim, az savaş eliksir. Onunla belə deyim ki, bərabərdir. İyiləri yox, qalıcılığı. Çox mükəmməl illərdir. Kim bu ətirlərdən əldə eləmək istəsə, Attar Qadirin Əcəmi Bakıxanov və bu yaxınlarda inşallah İnşaatçılar filialımız açılır, oradan əldə edə bilər.